Алло. Яхшы да алды да кадам горма нарат олмин яхшы дуже. Йок аяна, мен Акаш Бакида дей, мен өзім кәсдейм хара, мен ким апарды ки? Президент сад гедип биш ора, яхшы да дей, яхшы бахылыр алды да, хеш не йокту. Аз бэйна дюния да алыр алды. Аз телевизор, олды зе телевизор инанмин, телевизорда хеш не йокту. Аз бурда мейді одын кими гирлар, машина ялан сөз, телевизор инанмин. Üçdən birini demir, heç o biri də demirlər. Yalan sözdür. Mindən biri deyilir, təsəvvür elə. Çox pisdir, Ulduzə. Bütün rayonların bayansalarda olur. Ulduzə, buralar Yevlax, Gəncə, bax, hər yerdə olur. Bütün naftalar, hamısının bayansalarda olur. Gerən boy, tər-tər, bəzə, heç bir bayansa, kəsdənlə bayansalarda olur. Eşdirsən mən, Ulduzə. Bax, Quran haqqı, heç nə televizor inanmıyor. Televizor heç nədir. Аз хеца кашкилин яраламандан хеш бе, хеца кашкилин хаккында хеш не верилмир. Аз обши 2000 нефер, 2000 солдаты бир гежеде кырплады, хеца оны гёр дейлилер, телевизор дейер олан. Бир гежеде талышта. Талышы алыплар хеш не, языклары кырплар, хеш не. Тәлі кырплар, да бұлар талыплар ора дәрәнін арасында кырплар хамсына. Тәлі кырплар, тәлі. Хә, эл атасы да бет. Akaşı vertolyotla aparıblar. Skor vertolyot, skor pomosu vertolyotlar var ya ondan. Ağır yaralılar aparırlar. Helə prezident apartdırıb hamısını malicə deyib, yüksək səviyyədə malicə olunmalı. Allah eləsin, əsgər acından qırılır. Bax, acından qırılır, baxan var. Nə bilim, aldı da. Akaş gələn maşından bir dədən Akaş sağ qalıb 12 nəfərdən. Az yaxşıdan ayrıca qədən əmin anmayını. Biz Akaş gələn haqqında o bir maşından heç nə demirlərsə, o biri bir batalyonu demirlərsə, bunu nə deyəcəklər? Bir batalyondan heç nə demirlərsə, öyə tikilənin qızı, indi nə deyəcəklər? Hə, göndərəcəm, amma denən heç kəsə göndərməsin, yayılmasın, ne deyirlər olmaz yaymaq. Şey deyirlər, hə, ondan ona keçir, ondan ona göndərərlər, Erməniyəcə də keçər.